I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago, but all will be okay. I move on each and every day. The past is where it stays. Way back a year. Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizə satışda olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyəniz ayrı kanalımıza abunə olmağı, videonu bəyənməyi və bu güzəl mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir Aynə Sultanovada, Aynə Sultanova parkına yaxın bir yerdədir. Yeni tikili binada yeni təmirli və yaşayış olmamış mənzildir. İndi mən bütün otaqları da sizə göstərəcəm. Ənənəvi olaraq başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən sağ tərəfdə güzgülü qardırov mebeli yığılıb. Gəlin içərisini göstərim sizə. Şkaplar çoxdur, dərinlik yaxşıdır. Əşyalarınızı tam yerləşdirmə imkanınız var. Döşəməsi granit üstü döşəmədir. İşıqlandırma da lüstür və spotlardan istifadə olunub. İnsə keçək otaqları mən sizə təqdim edeyim. Buradan keçirik mənzilin qonaq otağına. Çox geniş, işıqlı mənzilin qonaq otağı var. Belə deyim, təxmini ölçüsü 22-25 kvadrat olar. Yəni, təxmini ölçüsü nəzərə çatdırıram. Gözəl təmiri var dediyim kimi, hər bir şey hazır vəziyyətdədir. Sadəcə əşyalarınızı yerləşdirir, yaşamaq qalır. Deməli, burada bizim nəyimiz var, görürsün, pərdələr asılıb, istili sistemi kombidir, radiatorlar qoyulub hazırdır. Buradan mənzilin eyvanına çıxış var, görürsün, kombi aparat da orada quraşdırılıb. TV stand burada yığılıb, aşağısı seyirmədir, gözəl mebel işləmələr, TV internet çıxışı burada nəzərdə tutulub. Mərkəzdə böyük lüstrumuz var, divarlarda bura işıqlardan istifadə olunub, spotlar, güzlü işıqlarda öz yerində və bu hissəyə istənilən mebel dəstini tam rahat yerləşdirmək imkanınız var, çünki dediyim kimi ərazi də böyükdür. Və keçək digər otaqları göstərim. Nəzərə çatdım ki, mənzildə təmirdən də sonra yaşayış olmayıb. Buradan daxil oluruq mənzilin yataq otağına. Buranın da çox gözəl təmiri var. Qonaq otağından belə deyim, təxmini 3-4 kvadrat az ola bilər, yəni 4-5 kvadrat az ola bilər ölçü olaraq. Təmir isə demək olar eynidir, sadəcə müəyyən rənglərdə fərqlilər var. Deməli, burada yerləşməyini sizə nəzərə çatdırın. Bu hissədə taxtın yeri burada nəzərdə tutulub, gözəl təkli lüstrlərdən istifadə olunub. Mərkəzdə böyük lüstrumuz, spotlar o hissədə də var, yəni hər tərəfdə spot işıqlardan istifadə olunub. Burada da eyni ilə pərdələr asılıb, TV internet çıxışı bu tərəfdədir və mənzilin eyvanına. Buradan da çıxış var, həm buradan, həm qonaq otağında mənzilin eyvanına çıxış var. Gəlin eyvandan görsənən panoramanı da sizə göstərim. Qarşısı açıqdır, yəni heç bir bina mənzilin qarşısını kəsmir. Şəhərə çox gözəl panoraması var. İndi isə keçək mənzilin mətbəxini və sanuzeli göstərim. Sonunda isə mənzilin məlumatlarını nəzərdə çatdıracağım. Ona deyim ki, mənzil bir otaqdan iki otağa düzəlmə olduğu üçün mənzilin mətbəx hissəsi girişdən sol tərəfdə yığılıb. Gəlin, oranı da göstərim sizə. Ara kəsmə qapı ilə ayrılır, şişə qapı ilə ayrılır. Yeni mətbəx mebeli yığılıb, tam axara kimidir, görürsünüz. Gəlin, qapının içərisində göstərim sizə. Yəni, dərinlik də yaxşıdır, tam axara kimidir dediyim kimi. Qaz peçi, aspirator qoyulub, hazırdır. Bu hissədə divar içi əşyalar yerləşdirmək üçün də yerlər nəzərə alınıb. Tam axara kimidir burada. Soyuducun yeri burada nəzərdə tutulub. Və burada təbii ki, girişdə olduğu kimi isti döşəmədir. Girişdən sağ tərəfdə isə mənzilin sanuzeli yerləşir. Buranı da göstərim sizə. Ümumi olaraq burada nəyiniz var? Deməli, ara kəsmə duş kabin yığılıb. İçərisi çox genişdir. Aksesuarlar da qoyulub hazırdır. Qara rəngli aksesuarlardan istifadə olunub. Təmirə uyğun monitordur. İşıqlı güzgü ilə paltaryan yeri burada nəzərdə tutulub. O yuxarı hissəsində yenə şkaf yığılıb, əşya qoymaq üçün. Suşurka, unitaz, bir sözlə hər bir şey
hazırdır. Belə, mən deyim, ola hər bir şey sizə göstərdim, mənzilə məlumatdan bir daha nəzər satdırım. Mənzil yerləşir Ayna Sultanovada, Ayna Sultanova Parkına yaxın ərazidədir, Naxçıvanın küçəsində, yeni tikili binada, yeni təmirli və yaşayış olmamış mənzildir. Bir otaqdan iki otağa düzəlmədir, ölçüsü 65 kvadratdır, 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir və mənzilin start olaraq qiyməti 185 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.